Arda Pürünç medal kazanır. Çok tecrübeli ama yaşı da artık geçirdi. Çünkü öten görüşte biz gördük. O evvelki formada değil, evvelki gibi dövüşebilmiyor. Çok tez yorulur. Gelo Keitin rakibi, indi hatırlayacağım. Hanımlar ve canaplar, onun rakibi. Tamer Van Abdullah, şimdi davet olacak. Azerbaycanlı boksçu, Tamer Van Abdullah. Yapı sovu grubu da Tamer Van. Tamer Van Abdullah, teşekkürler. Evet, arkadaşlar, bir kamandasınız. Ben Trump'da ring hakimi bu dövüşte. Slovakya var ring hakimi. Gecenin sonuncu dövüşü ve dövüşçülerle yakından tanış olar. Rengin kırmızı künç sahibi, yaşı 32, boyu 1 metre 77 santimetre. Çekil derecesi 68 kilogram, 200 gram. Hesabında ümumilikte 381 dövüş geçirip, 290 galibiyet, 91 məğlubiyet. 2009-cu il 2 kat dünya çempionatının bürünç medalçısı, 2 kat Avropa çempionatının gümüş ve bürünç medalçısı. Hanımlar ve canıplar, karşınızda Macaristanlı boksçu Güla Keyt. Onun rakibi, rengin göykönç sahibi, yaşı 22, boyu 1 metre 79 santimetre, çekil derecesi 68 kilogram 700 gram, hesabında ümumilikte 210 dövüş, 180 galibiyet, 30 məğlubiyet. 2006 ve 2008-ci iller yeni yetmeler arasında Avrupa Çempiyonatının ikincisi. 2012-ci ilde talepler arası dünya çempiyonu. 2013-ci il dünya kubukunun üçüncüsü. Büyükler arasında 3 kat Azerbaycan çempiyonu. Hanımlar ve canımlar, karşılayın karşınızda Azerbaycanlı boksçu Tamerlan Abdullayev. İmkaşı var Tamerlan Abdullayev'in. Bəli, vaxtıyla yeni yetmeler arasında Avrupa birinciliğini mükafatçısı olub. Düzdür, böyükler arasında hələ ki dünya ve Avropa çempionatlarında mükafata layık yer tuta bilmiyib, medal kazana bilmiyib, ama bununla belə dəfələrlə Azərbaycan çempionu olub. Son ülke çempionatında Tamer Abdullah final, yarım finalda Pərviz Bağırov uduzdu. Üçüncü yerlə kifayətlənməli oldu. Azərbaycan çempionu isə Pərviz yarışda Pərviz Bağırov oldu. Ve Tamer Abdullah ve Gila Keytlə döyüşü başlayır. Görüş orta Azərbaycan idmançısı mübarizə aparır. Tamerlan Abdullayev 2013-cü ildə Minsk'da keçirilən Avropa çempionatında ölkəmizi təmsil etmişdi. Həmin yarışda 69 kərim çəki dərəcəsində boksçumuz 4-də 1 finalda Rusiyalı Aleksandr Besputin uduzdu və mübarizədən kənarda qaldı. Bundan başqa Tamerlan Abdullayevin London Olimpiadasında iştirak etmək imkanı da var idi. O hətta Trabzonda Avropa Olimpiyat İstifad turnirində də çıxış etdi, ancaq həmin yarışda da məğlub oldu. Ve Olimpiya oyunlarına, yani London Olimpiadasına vəsiyyə qazana bilmədi.
Ayva Pro Boxing yarışında mübarizə aparır və ilk dəfə olaraq Tamer Abdullayev karyerasında 3 raunddan artıq döyüşmə olacaq. Bildiyiniz kimi Tamer Abdullayev heç WSB ligasında da vuruşmayıb. Yalnız Olimpiya boksunda çıxış edib həmişə və 3 raund vuruşur həmişə. Rabitə İdman klubunu təmsil edir bu boksçu və onu bu döyüşə milli komandamızın məşqçiləri Nərman Abdullayev, eləcə də Pedro Lima hazırda isə onu sekundant kimi döyüşə Nərman Abdullayev ilə Fərhad Acalov çıxarıb. Fərhad Acalov Rabitə İdman klubunda çalışır, gənc arasında vaxtı ilə dünya birinciliyinin qalibi olub. Boksçu uzun müddət oldu Azərbaycan seçmə komandası niyyətində 69 kəqram çəki dərəcəsindən mübarizə aparıb, çox maraqlıdır. Məhz Tanrılan Abdullayevin çəkisində də döyüşüb. Hələ ki, hər ki, boksçu ehtiyatı döyüşür və Gülov Kate Tanrılan Abdullayeva yaxınlaşmağa çalışır, ancaq boksçumuz bu imkanı vermir. Ötən döyüşdə tenis lazeri vurdurdu Gülov Kate. 32 yaşı var bu boksçu, belə deyək, uğurları keçmişdə qalıb, çox artıq veteran maçlarına olar onu, hələ ki, kimi döyüşə bilmir, hələ ki, forması da deyil. Taylanda dünya çempionatı mükafatçısı olmuşdu Gülov Kate, ondan başqa 2007-ci ildə Chicago'da dünya çempionatında mükafata layiq yer tutub, birinci mükafat qazandı. 2 dəfə Avropa çempionatlarında o davam edib. Əməli karyerası zəngin olmuşlar, Məhəmməd Rəsul Məhəmmədovla Fariz Məhəmmədov. Çox maraqlı bu döyüş izlə bilgə hazırda yanaşı oturub. Ortalanızda hər iki boksçumuzu gördünüz. Dedim ki, bu görüşü izləyənlər arasında Rusiya Boks Federasiyasının icraçı direktoru Yevgeni Sudakov da var. O da hazırda paytaxtımızdadır. O da Rusiya Boksçularının çıxışını izləmək üçün Bakıya gəlir. Sərhədçi, səsiniz gəlsin! Birinci raundda 19, 9, 10 və 9, 10 hakimlərdən biri üstünlüyü Gülov Kate-ə verdi, ikisi isə Tamerlan Abdullayevə. İndi ikinci raund başlayacaq. Əsas odur ki, Azərbaycan boksu 6 raund bu tempə, bu ağırlığa davam edilsin. Gəlir döyüşün əvvəlidir. Bir daha gedirəm. Tamerlan Abdullayev ilk dəfədir ki, karyerasında 6 raund döyüşməli olur. Dünən mətbuat konferansında milli komandamızın məşqçisi Nərman Abdullayevə də sual verildi ki, nəyə görə Fariz Məhəmmədov dəyəndikdən sonra Tanrılan Abdullayevə üstünlük verildi və o da bununla bağlı fikirlərini bildirdi. O qeyd etdi ki, Pərviz Bağırov son Azərbaycan çempionu hazırda WSB ligasında mübarizə aparan Bakı Fars klubu niyyətində təlim məşq toplanışındadır. Tanrılan da çox təcrübəli idmançımızdır. Azərbaycan çempionatının mükafatçısı olub və ona görə biz qərara gəldik ki, Fariz Məhəmmədov məhz Tanrılan Abdullayev əvəzləsin. Əks zərbələr hələ ki, yaxşı alınır. Boksçumuzun Gülov Kate-i yaxın buraxmamağa çalışır. Məsafədə döyüşür Tanrılan və bir aşağıdan rəqibin çənəsinə doğru dəqiq zərbə vurmağa imkan tapdı Azərbaycan idmançısı. Bəli, bu cür məsafədə döyüşəndə Tanrılan daha inanlı təsir bağışlayır və əks zərbələri onun daha tutarlı alınır. Ona görə də bu tərzdə elə döyüşsə daha yaxşıdır. İkinci dövrə kimi Gülov Kate-i yaxın buraxmır və ya da əks zərbələri dəqiqə alındı Azərbaycan boksçusunun.
Karşılığı zərbələr, Mkula Kate zərbə vurmaq imkan tapdı, həm də Tamer Lamp buna cavab verdi və yenə bir zərbə buraxdı Azərbaycan Etbankısı, bir qədər diqqətli olmalı müdafiədə Tamer Lamp. Daha bir zərbəsi Azərbaycan Etbankısının, sağ əli çəpəki zərbə indirdi rəqibinə. Bu cür əks zərbələr Azərbaycan Etbankısında yaxşı alınır. Amma üzbə-üz döyüşdə, yəni yaxın məsafədə Gilokeyt müəyyən üstünlüyü əldə edir və ikinci raundun son saniyələridir. Görək bu raundda kimlərin rəyiniz olacaq və ikinci raund başa çatdı. Hiss olunur ki, Gilokeyt artıq o da yorulmağa başlayır. Çünki Gilokeytin bir qədər əvvəldə qeyd etdim. 32 yaşı var, çox yaşlı idmançıdır. Tez yorulması əlbəttə ki, başa düşüləndir. Not show me blood pressure high. High. 9-10, 9-10, 9-10 və bu raundda hər üç hakim üstünlüyü Tamer Lamdullayevə verib. Hesab 18-20, 18-20 və 18-19-dur. Hazırda hər üç hakimin qiymətləndirməsində Azərbaycan boksçunun üstünlüyü var. 18-18, 18-20 və 18-20, daha doğrusu bir hakimdə, birinci hakimdə heç-heçədir. Digər iki hakimdə isə üstünlüyü Məstəmə Lamdullayevin tərəfindədir. Üçüncü raund indi başlayır. Rənəcaz tidmançıları indi mərkəzində dəvət etdi və üçüncü raund başladı. Gevakeytlə mübarizə aparır Azərbaycan boksçusu Tamer Lamdullayev. 22 yaşı var, yəni Gilokeytdən 10 yaş kiçikdir, hələ gəncdir və ilərdə daha çox yaşlarda iştirak edəcək Gilokeyt isə bəlkə də karyerasının son illərini yaşayır və sonuncu dəfə təbii ki, olimpiya olanda çıxış etmək arzusunda Tamer Lamdullayev isə hələ Olimpiyada mübarizə aparmayıb, Londona getmək şansı var idi onun, ancaq bu imkanı əldən qaçırdı. Görək, Rio Olimpiadasında necə bu görüşümüz esensi qazana biləcəyəmə, hər halda bunu biz biləcəyik, yaxın vaxtları. Əks zərbələrlə rəqibinə cavab verməlidir, yəni qarşılamalıdır ki, o Keyt onun üzərinə gələn kimi Tamer Lamdullayev rəqibinə vəyəlidir. Belə dedir boksçumuz. Sadəcə bir qədər zərbələrin gücünü, təsirini artırmaq lazımdır. Daha qüvvətli alınmalı zərbələr. Yenidən boksçumuz rəqibinə əks zərbə indirə bildi. Zərbəsi yaxşı alındı. Klinç vəziyyəti yaranlar. Rəfələ ayrılmalı boksçular birbirinə, amma o imkan verir yaxın döyüşə. Bir dəqiqə var. Üçüncü raundun başa çatmasına. Bu raundda da mən deyərdim ki, Tamer Lamdullayev rəqibindən daha yaxşı təsir bağışladı. Hakim bildirir ki, boksçumuz başına aşağı edək döyüşməməlidir. Əks zərbəni vurmaq lazımdır. Deyəsən, qarşı qanun etdirilir Tamer Lamdullayevində. Hələ ki, hakim buna fikir vermir. Thank you.
Son saniyelerde altı, üçüncü rauntta. Son 10 saniye. Üçüncü round başlayacaktı. Bu roundda her üç hakim üstünlüğü Gyorkyet'e verdi. Bu mesaf 28, 29, 28, 29 ve 29, 28'dir. Bir hakimin kıymetlendirmesine hele ki Macaristan boksu üstünlüğe malik 29, 28, diğer iki hakim de üstünlüğü Tanırlan Abdullah'ın tarafındadır. Göre bundan sonra ne baş verecek? Dur, sabse takdim olunur. 29, 28, 28, 29 ve 28, 29. Bundan sonra elbette ki fiziki gerginliğe boksumuz devam getirmelidir 4. round. Çünkü geçkide maçlar yorulurlar göre Tamer Alan 4. roundda özünü necə silecek. İndi yaxşı zərbə indirmişdir rəqibini ama özü de zərbə bıraktı sonra. İki zərbəsi dəqiq alınır Azərbaycan Fransızdan. Gyorkyet rəqibin üzərinə gəlir ama Abdullah zərbəsinə yayına bilir. Yaranır ve referi ayrılındı boksları. 4. round'un başı çatmasından DG yarım var. Ona göre döyüşmək lazımdır. Dayanma olmaz. İki akşam kimi tanımlar regimine DG zərbələr vurmalıdır. Belki ringdə sağa sola manevr edərək karşılamaya çalışır ki, o keyti imkan çünkü ona deyil güzel bir avancı gösterir. Daha bir yaxşı zərbə orada rəqibinə tanırılan Abdullayev. Gyorkyet irəli atan kimi ona cavab verdi dəqiq zərbə ilə. Son 15 saniyə 4. roundda. Azarkeşler önü dayanmadan Tanırlan Abdullayevi dəstəkləyirlər. Sərəkçil Manifə mərkəzində toplaşmış boks həvəskarları çox gərgindir. Döyüşün şahidi oluruq. Bu round da 19-9-19-10. Yenə də birinci hakim üstünlüyü Gyorkyet'e verdi. 39-37. Digər iki hakim də isə üstünlük 37-39 və 37-39 Tanırlan Abdullayevin tərəfindədir. Beşinci round başlayacak.
Hələ 5 və 6-cı raundlarda 2 raundda döyüşməlidir. İdmançılar 19-9, 10 və 9-10. Bu da hesab arası fərqli olur. 37-39 və 37-39 hesab belədir. Beşinci round başladı. Raket artık riske gelir. Necə olsa olsun Taral Abdullah'ın. Taral Abdullah'a yaxınlaşmaya çalışır ama Taralan məsafədə yaxşı döyüşür və Macaristanlı boksçu dəqiq zərbələrlə cavab verir. Raket zərbələrinin təsirini artıq sanki səndələdi bir qədər əvvəl. Və yenidən iki zərbələ Tamil Abdullayev Macaristanlı rəqibinə cavab verdi. 5-ci raundun başa çatmasına 1 dəqiqə 15 saniyə var. Və indi sanki Macaristan idmançısı daha çox yorulub. Tamil Abdullayev daha inanlı döyüşür ringdə. Referi döyüşü saxladı. Bəli, Azərbaycan boksçusunun ayaqqabısının ipini bağlamaq lazımdır. Ona görə bir qədər fasilə yarandı ringdə. Və bu Taral Abdullayev üçün də belə deyək, keçərlidir, səhvlidir. Nəfəsini dərmək imkanı əldə etdi. Az vaxtı da olsa istifadə etmə imkanı qazandı və yenidən görüş davam etdirilir. Son 45 saniyə 5-ci raundda. Hücumlarda yaxşı işləyir Azərbaycan idmançısı, onun əksərdələri dəqiq alınır və artıq son 10 saniyə 5-ci round başa çatır və 5-ci roundun son saniyələrində də boksçumuz inanlı təsir bağışladı və bu roundda Taral Abdullayev dedim ki, qalib alınacaq. Bəli, 9-10, 9-10, 9-10, 53 hakim tutumluyə Azərbaycan boksçusuna verdi bu roundda. 46-49, 46-49 və 48-47, yalnız bir hakimdə üstünlük Joe Kate'in tərəfində, bir deyək ki, hakimdə isə Tamerlan Abdullayev öndədir. Hazırda biz 5-ci raundda fragmentlər izləyirik. Azərbaycan idmançısı, milli komandanın sözü Tamerlan Abdullayev. Qarşılaşmada qələbəni demək olar ki, bir addımlığındadır. 48-47, 46-49 və 46-49 və görək, indi sonuncu 52-6-cı raundda Azərbaycan idmançısı necə mübarizə aparacaq? Artıq 6-cı raund başlayır.
Yeniden ekser bindirebilir gibi Azerbaycan advansı. Şimdi müdafiə olunur. Azərbaycan boksçusu və ustalıqla ringdə manevr edir. Keytin zərbələrindən yaxşı yayınır. Bu da əlbəttə boksda önəmli faktorlardan biridir. Və gördüyünüz kimi əks zərbələrlə də qarşılayır Keyti Tamerlan Abdullayev. Və bu isə Azərbaycan advansına qələbəyə bir qədər də yaxınlaşdırır. Heyecanla herkes bu görüşün başı çatmağını gözlüyor. Gördüğünüz gibi ayağıyla çok yakışı hareket etti. Sağa sola manevra ederek Gula Keyt'in zərbələrindən yayındı. Tamer Abdullayev. Az görüntüsü kapası yere düştü Tamer Abdullayev'in birinci defede diyalına. Xəbərdarlıq verilməyəcək və sonuncu rounddur. Bunu bəlkə də qəsdən etdi Tamer Abdullayev. Bir qədər özünə gəlmək üçün son roundlarda. Çünki bilir ki, birinci dəfə bu olduqda xəbərdarlıq olunmur. Son 50 saniyə artıq döyüş başa çatmalıdır, 6-cı rounddur. Açıq mübarizəyə girişmək lazım deyil bu roundda. Beləcə sağa sola hərəkət etməklə rəqibin zərbələrindən yayınmaq olar və Tamer Abdullayev də belə edir. Artıq isə olur ki, Gör Keyt tək çox yorulub, Macaristan idmanısı da əvvəlki kimi fəal şəkildə Tanrılan üzərinə gedə bilmir. Son 12 saniyə döyüş başa çatmaq üzrədir və Tanrılan Abdullayev yəqin ki, bu görüşdə qələbə qazanacaq. Azərbaycan boksçusu qələbənin bir addımındadır. Son saniyələr və çox maraqlı bir döyüşün şahid oldu. Beləliklə, qarşılaşma yekunlaşır və 5-ci rounddan sonra 2 hakimin qiymətləndirməsi və Tanrılan Abdullayev öndədir və yəqin ki, Azərbaycan boksçusu bu qarşılaşmada qalib gələcək. Bəli, Tamer Abdullayev bu görüşdə artıq mənə gəlir ki, qalib gəlib. 2-1 hesabı ilə hakimlərdən ikisi üstünlüyü məhz Azərbaycan boksçusuna verdi. Biri Macaristanlı Gyula Keyt, ancaq biz rəsmi nəticələri gözləməliyik. Bir qədər sonra rəsmi nəticələr elan olunacaq və bu görüşün qalibi elan ediləcək, hakim görüşün qalibinin əlini qalxacaq. Xanımlar və cənablar, döyüşü bəyəndinizmi? Rəqiblər 69 kq çəki dərəcəsində sonuncu görüşdə başa çatdı. Tamer Abdullayev və Gyula Keyt qarşı-qarşıya gəldilər. Belə ki, bütün iştirakçılar, bütün boksçular pillə-pillə adımlayaraq bu olimpiyada vəsiqə qazanma uğrunda mübarizəyə qatılır. Gyula Keyt'in hələ gələcəyini məşqisi çıxarıb tutarmıyor. Buna görə də bir qədər gözləməliyik. Budur Macaristan idmançısı da artıq hakimin yanına indi gələcək.
ve ondan sonra neticeler olmayacak ama Karavan Bulu Artıgöz'de galip geldi. 2-1 hesabıyla ve sadece resmi neticelerin elan olunması kalır. Artık Kilo Kate Elce'yle hakim yanına gelir. Elce'nin biri çıkarılmadı. Bu değişim galibi Azerbaycanlı boksçu. Evet, Karavan Bulu Artıgöz'de Macaristan Kilo Kate'i mağlup etti. 2-1 hesabıyla çok gergin bir döyüş oldu ama bununla belə həm elimiz qələbə qazanabildi və Tamerlan Abdullah ilə qələbə münasibəti təbrik edirik. Ayva Pro Boxing turnirində ilk döyüşü idi, debütü idi və Tamerlan bu görüşdə qalib gələ bildi. Hörmət danışıqlar, bununla da İdman Azərbaycan kanalı Sərəkçi İdman Olimpiya Mərkəzindən canlı yayınını başa vurur. 58-56, 56-58 və 56-58-2-1 hesabı ilə Tamerlan Abdullah ilə qələbəsi qeydə alındı. Yayının rejissoru